Salam hürmetli izleyiciler. Bugün ben size 15 Eylül Milli Kurtuluş Günü ile bağlı çıkış edeceğim. Bildiğimiz kimi Respublikamızın, Azerbaycan'ın her yerinde 15 Eylül Milli Kurtuluş Günü ile bağlı tedbirler geçirilir. 1993 yılın May-iyun aylarında Azerbaycan'da, hususen Bakı'da həcc məclisi özbaşınalı hakimiyet uğrunda mübarizə ölkəni ağuşuna alıb aparıldı. Hakimiyyətin son dərəcə böhranlaşması, vətəndaş müharibəsinin baş verməsi və hətta müstəqilliyimizin itirilməsi təhlükəsi yaranan bir vaxtda xalq onu öndərə çağırış etdi. Zamanın və vaxtın qatarı o böyük insanı, o dahi şəxsiyyəti Naxçıvandan Bakıya səsləyirdi. Hamı onun yolunu çox böyük bir səbirsizliklə gözləyirdi. Bəli, Heydər Əliyev ondan kömək uman millətinin, onu arxalanan xalqının gözünü qoya bilməzdi. Məhz buna görə də o yenidən Bakıya qayıdır və 1993-cü ilin oktyabrında xalqın səs verməsi nəticəsində Azərbaycan Respublikasının prezidenti seçilir və oktyabr ayında təntənəli surətdə anış mərasimi keçirilir. Heydər Əliyev ikinci dəfə siyasi hakimiyyətə qayıtdıqdan sonra bütün sahələrdə olduğu kimi sanki beynəlxalq aləmdə də bir dönüş oldu. Ulu öndər qarşısına ilk növbədə ateşkəs haqqında nizamnamələrin imzalanmasını məqsəd qoyur və heç şübhəsiz ki, dahi şəxsiyyət buna nail oldu və 1994-cü ilin mayında ateşkəs haqqında nizamnamə imzalanır. Elə həmin il, yəni vaxt itirmədən 1994-cü ilin 20 sentyabr tarixində əsr müqabiləsi strategiyasını əfsanədən reallığa çevirir. Bakı-Tiflis-Ceyhan neft boru kəməri ixracı layihəsini həyata keçirir. Heç şübhəsiz ki, Heydər Əliyev nüfuzu, Heydər Əliyev qətiyyəti və Heydər Əliyev uzaq görənliyi olmasaydı, Bakı-Tiflis-Ceyhan neft boru kəməri ixracı layihəsi həyata keçirilə bilməzdi. Sevindirici haldır ki, dünya xəritəsində kiçik dövlətlərdən biri kimi qeyd olunan Azərbaycanımız sanki dünyaya yenidən bir günəş kimi doğdu. Və bugün biz tam qətiyyətlə deyə bilərik ki, Bakı Azərbaycan dünyanın neft akademiyası olduğunu bir daha sübut elədi. Heydər Əliyev kimdir? Heydər Əliyev Azərbaycan xalqının mədəni irsinə dəyər vermiş. Azərbaycanın hər tərəfli inkişafı üçün misilsiz xidmətlər göstərmiş. Azərbaycanı bütün dünyada tanıtmaq üçün əlindən gələni əsirgəməmiş, Azərbaycançılıq ideologiyasının bazasındakı elitar təbəqənin formalaşmasının təməlini qoymuş və Azərbaycanlı olduğu üçün də fəxr etmişdir. O söyləmişdir, mən fəxr edirəm ki, Azərbaycanlıyam. Bəli, biz də ulu öndərin bu sözlərlə söykənərək böyük bir qurur və fəxr hissi ilə deyə bilərik ki, biz fəxr edirik ki, Azərbaycanın övladlarıyıq. Xalqının səsini eşitdi, gəldi. Baxmadı öz evi behişdi, gəldi. Öz müdürlük yaşıyla döyüşdü, gəldi. Gəldi ki, vətəni bəxtəvər olsun. Çıxış etdi Yevlax Şəhər Heydər Əliyev Mərkəzinin əməkdaşı Sevda Əliyeva. Diqqətinizə görə təşəkkür edirəm.